Her anan üzere sürekli uşağım kayıtsın da saksama tam istiyor. Vətən uğrunda canını fəda edən igidlərdən biri də Rüfət Şabanovdur. O, 2021-ci ilin yanvar ayında hərbi xidmətə başa vuraraq evə qayıtmalı idi. 2019-cu ilin iyul ayında hərbi xidmətə yollanır və vətən müharibəsi başlayan ilk günlərdən döyüşlərdə aktiv iştirak edir. Rüfət Silahlı Qüvvələrin istehkamçı min axtaran bölməsində qulluq edib. Oktyabrın 3-də onun itkin düşməsi ilə bağlı ailəsinə xəbər verilir. Bizə uca dedilər ki, uca itkin olub deyə bu. Biz uca axtardıq çeyrəndə, biz dedik ki, uca 3-dən uca itkin düşmüşlərdir. Özü bizə axırınca 26 zəng eləmişdi. Biz soruşduq nətər, dedik ki, yaxşı da. Sonra özü dedik ki, mamma müharibə olacaq. Dedim, dedim olmazdın, dedi, olmama yaxşıdır, narahat olma, dedi. Uca olan 5-dən sonra uca bizə məlumata xəbər verdilər ki, bu uşaq uca yoxdur da. Murov istiqamətində döyüşən Rüfət düşmən snayperinin xain gülləsinə tuş gəlib. Lakin onun meydi düşmən tərəfdə qaldığından götürmək mümkün olmayıb. Ayın 3-ü olub, baba yer tapmadı. Axtarır uşaq. Arvad deyir ki, uşaq kompensasiya suraq yoxdur. Bu hardan olsaydı, zəngilərdi. Deyir ki, belki müharibədir, zəng çatmır, şey eləmir. Yox, həqiqət, bu qədər həftədə oldu, 10 gün oldu. Rüfət olar, telefon tapmaz, olmaz. Bu uşağa mən başına bala gəlibdir ki, ona görə zəng eləmir. Axır vaxtda sentyabrın 28-29-u düşmən gülləsində tuş gəldi Murov dağında. Snayperlə onu başından vurdular. Arada xəbər çatdı ki, bizə, misal ki, bizi götürmüşük. Oktyabr, noyabr ayında onu götürə bildilər oradan, etiraf edilər. Özündən bir dənə şəkillər saxladı baba üçün, yadigar olaraq. Böyük qız da şəhərdən gəldi, qayın oğlu da gəldi və bizə bizim evdə yığdı. Bunlar bir-birlə danışır, uca bunlara xəbər verib ki, meyit gətirir gəncədən. Bizə mən demirdi, mən üzü insult olub, uzalımdı, ona görə mənən gizləyirdi bunlar. Qardaşı deyir ki, Rüfət vətənə sevgisi və hərbiyə bağlılığı ilə yoldaşlarından seçilirdi. Hələ əskərlik müddətində onunla telefon danışığında orduda qalıb, müddətdən artıq hərbi qulluqçu kimi xidmətini davam etdirmək istədiyini bildirir. Bir nəfər var idi, zəng edib, bu gün müharibə sakitləşəndən sonra dedi ki, deyir elə, hala deyir, qabaq etmək istəyirdi. Öldü, elə bir şey, erməni öldürmək istəyirdi, ha qabağı edirdi, deyir. Gedəndə elə qabağda axtar-axtar gedirdilər də. Gedəndə deyir, elə qabağdan deyir, birinci Rüfəti vurdular. Deyir, başından vurdular, elə qaldı orada. Düzdür, başımı mənim uzaq elədi, amma belimi qırdı. İndi onu sevən ailəsinə qalan yeganə təsəlli onunla bağlı xatirələr və bu şəkillərdir. Rahat yat Rüfət, qanın yerdə qalmadı. Sənin kimi igid Azərbaycan oğulları aldı sənin qisasını yağı düşmənlə.